20 yanvar Ümumxalq Hüzün Günü ilə bağlı artıq Şəhidlər Xiyabanında hazırlıq işləri başa çatıb və hətta ziyarətçilər artıq indidən Şəhidlər Xiyabanını ziyarət etməyə başlayıblar. Xatırladaq ki, 20 yanvar Ümumxalq Hüzün Günü ilə bağlı sabah paytaxtın bəzi küçə və prospektlərində nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulacaq. Belə ki, 20 yanvar tarixində Şəhidlər Xiyabanı istiqamətində paytaxtın Parlament Prospekti və digər ərazilərdən kəsişən bütün küçə və prospektlərdən avtomobillərin hərəkətinə məhdudiyyət qoyulmaqla istiqamət dəyişdirilir. Belə ki, ziyarətə gələnlərin rahat, fasiləsiz və təhlükəsiz hərəkətinin təşkil edilməsi məqsədi ilə Mehdi Hüseyn küçəsi 1, yəni Teleteatr İnzibati binası yanından, eləcə də İzzət Nəbiyev küçəsi ilə Milli Məclis İnzibati binası arxasından, Şövqiyər Abdullayev küçəsinin Parlament Prospekti ilə kəsişən hissəsindən, Parlament Prospekti ilə Hüseyin Cavid prospektləri kəsişməsindən, Mətbuat dairəsinin Mikayıl Müşfiq küçələri kəsişməsindən avtomobillərin hərəkəti dayandırılır və istiqamət dəyişdirilir. Ziyarətə gələnlərin şəxsi avtomobillərdən istifadə etməsi bu istiqamətlər üzrə mümkünsüzlüyü nəzərə alıb, ictimai nəqliyyat vasitələrindən istifadə edilməsini tövsiyə edirik. Eləcə də bu istiqamətlər üzrə hərəkət edən sürücülərə də alternativ yollardan istifadə etməyə üstünlük vermələrini xahiş edirik. Məlum olduğu kimi, koronavirus infeksiyasının geniş yayılmasının qarşısını almaq məqsədi ilə ölkədə tətbiq edilən sərt karantin rejiminin tələblərinə uyğun olaraq bütün kütləvi tədbirlər və toplantılar qadağan edilib. Buna görə də bu il 20 yanvar Ümumxalq Hüzün Günü ilə bağlı Şəhidlər Xiyabanına vətəndaşların ziyarəti əvvəlki illərdən fərqli təşkil ediləcək. Belə ki, xiyabana gəlmək istəyən ziyarətçilər mütləq qaydada tibbi maskadan istifadə etməli və sosial məsafənin qorunması üçün 5 nəfərdən artıq qruplarda toplaşmamalıdırlar. Ona görə də vətəndaşlar xiyabana 5 nəfərlik qruplarla daxil olacaq və dayanmadan ziyarətlərini başa vurub ərazidən çıxacaqlar. Xiyabanın daxilində və kənarda insanların toplaşması isə yol verilməzdir. Unutmayaq ki, qaydalara əməl olunmaması koronavirus xəstəliyinin yenidən alovlanmasına səbəb ola bilər.